Rəhman və Rəhim Allahın adı ilə. Allahın salamı, rəhməti və bərəkəti olsun hamınıza. Allahın izniylə bu gündən inşallah müxtəlif dini mövzularda görüşünüzə gələcəyik və e, dini mövzularda olan fikirlərimizi sizinlə bölüşəcəyik. İlk olaraq istədim ki, elə İslamda dəvətdən danışaq. Çünki bütün dini verilişlərin əslində yönümü istiqaməti ilə islama dəvətdir. İslamda dəvət, islama təbliğ əslində İslamın əsas çağrılarından olan, əsas göstərişlərindən olan və namaz qədər oruç tutmaq qədər bizə vacib olan əmrü bil məruf və nəhyi zəminkərin özüdür. İnsanları yaxşı işlərdə dəvət etmək, pis işlərdən çəkindirmək hər bir müsəlmana vacibdir. Namaz qədər, oruc qədər digər dini vacib rituallar qədər hər bir insana vacib olan əməllərdən biridir. İslamda dəvət etmək xüsusiyyətdir ki, hər bir insana vacib olduğu kimi bunun bir qaydası, bir istiqaməti, bir xüsusiyyətdir ki, hüdudları da vardır. Belə deyil ki, İslam'a dəvət dedikdə istədiyimiz yerdə, istədiyimiz məqamda yeri gəldi, gəlmədi bu məsələləri gündəməyə gətirə bilərik. Əlbəttə ki, bunun da yolunu, yöntəmini bizə Quran-ı Kərim, Əhləbeytəyhiməssəlamun hədisləri bəyan edirlər. Hədislərdən bəlli olur ki, islama dəvət, təbliğ bir neçə istiqamətdə olur. Onlardan biri sözlədir. Ən gözəl dəvətlər sözsüz ki, insanların sözü ilədir, insanları danışıqladır və insanları bu istiqamətdə, bu yolla dinə dəvət etməkdir. İkinci dini dəvət insanların əməliyləndi. Yəni hər dəfə sözlə dəvət etmək təbiidir ki, bəzən kifayət eləmir. Əməl, əməllə dəvət daha möhkəm, daha ustunlu, dayanağlıdır. Üçüncü növ İslam'a dəvət isə sükutla dey. Bəzən insan sükutu ilə də insanları dəvət edə bilər. Əlbəttə bu sükut bölməsi demək olar ki, elə digər 2 bölümün əlavəsi olaraq da qeyd olunur və onların daxilində də insan ləfs ilə dəvət etməyib, sözsüz ki, sükutu ilə insanları İslam'a dəvət edə bilər. Sözlə, ləfslə insanları İslam'a dəvət eləmək bəlkə də dəvətlərin ən zəyifidir. Çünki söz Aməl bir yerdə olmayanda sözsüzdür ki, faydası az olur. Məsələn, siz bilirsiniz ki, peyğəmbərlərin və imamların əsas şərtlərindən biri onların məsumluqlarıdır. Təkcə Allahın kəlamını çatdırmaqda yox, təkcə ilahi elçilik və ya ilahi missiya ələfəsində deyil bütün həyatları boyu bəlkə peyğəmbərlik və imamlıq məqamından öncədən anadan olduqları gündən ömürlərinin sonuna qədər gərək məsum olsunlar, günahdan uzaq olsunlar. Niyə? Çünki əgər onlar günahdan insanları çəkinməyə dəvət edirlərsə, sözsüzdür ki, gərək onların əvvəldən özləri bu günaha mürteşib olmamış olsunlar ki, sözlərində təsir olsun. Xullasa günahlardan çəkinməyə dəvət edən peyğəmbərlər İmamlar özləri məsum olublar. Yəni Allah təbarak və təala bax bütün bu peyğəmbərləri bizə göndərməsi ilə bizə bəllədib ki, insan günahdan qoruna bilər və təbliğ edən bacardığı qədər öz sözünə əməl etməlidir. Sözlə əməl bir yerdə olanda sözsüz ki, daha möhkəm olur, daha təsirli olur və illə sözün əməlsiz dəvətinin, sözün əməllə uyğun olmayan hissəsi təbiri ki, insanlarda həmin o təbliğata çağırışa mənfi cavab verməyə və yaxud da ehtiyatsız yanaşmağa da yönəldə bilər. Qurani-Kərimin əsas çağırışları ki, vəltəkənum ümmətun yedəuna iləl xeyr və ya'muruna bil məruf və yənhəuna alil münkər olaykəhumul muflihun əmirü mərufa davətəliəm bi şur ayələrində ki, bu ayə də o həmin o ayələrdən biridir. Allah təbariq və təala əmr-i mərufu, nəhyi z-minkeri, insanlara yaxşı işlərə dəvət etmək, pis işlərdən çəkindirmək nicat yolu bilir. Həm insanları nicata dəvət etdirsən və həm özün nicat tapırsan. Sözsüzdür ki, insanları nicata dəvət edilən insanlar özləri də nicat tapanlardan olallar. Əgər əlbəttə ki, sözlərinə əməl edənlərdən olsalar Təbliğ İslamın qaydaları çərçivəsində olmalıdır. Təbliğ İslam deyən kimi olmalıdır. Təbliğ Allahın buyurduğu, peyğəmbərin göstərdiyi, imamların müəyyən etdiyi bir yolda olmalıdır. Ən gözəl təbliğ insanlara sözü çatdırmaq, həmin o sözü əməllərimizdə göstərməkdir. Sözsüzdür ki, əməl o qədər dəqiq olmalıdır ki, insanlar biz təbliğatçılara baxıb həminü dəvət edənlərə baxıb özləri ona əməl etmək istəsinlər. Amma boş, bəzən mənasız, sırf çağırışlardan ibarət olan dini təbliğlərin bəzən də bəzən də belə ola bilər ki, əksər hallarda faydası olmur, çünki insanlar gözləyir ki, dinə dəvət edilən insanlar özü əməl etsinlər. İnsan təbliğatçıların gördüyü E, işlərdə mütləqdir ki, insanlar əməl axtarırlar və əgər bunlar əməllə olmasa, sözsüzdür ki, faydası az olur. Bəzən Allah təbərak və təala'nın dinini çağıranda məqamını, həddini müəyyən etmək zəruridir. Yəni biz əgər təbliğimizin, dəvətimizin həddini bilməsək, danışığımızın sözümüzün yerini bilməsəyis sözsüzdür ki, bəzən faydalı olmur. Məsələn, siz bizim böyük ölmələrimizin hamısını misal gətirə bilərsiniz. Elə hər yerdə gördüyümüz ölmələr danışırlar mı? Görürsüz, danışmırlar. Bəzi bu gün müasir o gördüyümüz ruhanilərdən din xadimləri və ya ruhani din xadimlərinin elə ən böyük misalı bizim ölmələrimizdir ki, onlar ya Moizədə danışar, ya dərsdə danışar, ya sual verəndə həmin o dinimi özlərinə açıqlayırlar. Daha bəzi o müəyyən xoşa gəlməz hallar bizim iləmləmalarımızda yoxdur. Bəzən biz qarşılaşıırıq belə təbliğatlarla ki, yeri gəldi, gəlmədi insanlar Eləs hədinlə hey, danışmaq və yorucu danışmaq, bildiyini danışmaq, bilmədiyini də danışmaq, təbliğatda təhqirə yol vermək, məsxəriyə yol vermək, adam e, sanki dini təbliğ eləmək istəyir, sanki dini e, dinin arasında olan nöqsanları qaldırmaq istəyir, amma öz təbliğatında məsxəriyə, təhqirə yol verir. Din təbliğatçısı başqa bir din təbliğatçısını və ya bir başqa bir din qardaşını tənqid edə bilər. Hətta ruhani də tənqid eləmək olar, yanlışlarını söyləmək olar. Yəni bu normaldır, amma təhqirə yol vermək, məsxəriyə yol vermək sözsüz ki, nə din təbliğatçısına yaraşar, nə ümumiyyətlə din təbliğatçısı yox. Heç bir halda İslam dini bütövlükdə, heç bir din, səmavi din insanların məsxərə etməyə, təhqir etməyə yol vermir və çox təəssüf ki, Bəzən e, belə bir adı təbliğatı olan çağırışlar görürük ki, orada insanlar məsxərə olur, bəzən insanlar təhqir olur. Təbii ki, bu yol verilməz. Bəzi çıx çədiyi çı çağırışlar var ki, onun tonu insanlarla danışıq dili, görürsüz, həddindən artıq e, insanda ikrah yaradır. Bəzi çıxışlar olur. Təbii ki, mən bunu konkret demirəm və ümumi fikirlərimi burada bölüşürəm belə hallar elə bilirəm ki yol verilməzdi və biz e, əvvəla təbliğat aparanda ilk olaraq əməl etdikməliyik dediklərimizə ən azından əməl etdiklərimizi təbliğ eləməliyik. İmam Hüseyn əleyhissalam buyurur: "Gücünüz çatmayan ibadət və yaxud gücünüz çatmayan dini ritual və eyni zamanda bacarmayacağınız dini vəzifə" sizin boynunuzdan götürülüb. Yəni bizim boynumuzda olan istənilən dini ibadət, istənilən dini vəzifə bizim bacaracağımız qədərdir. Biz əgər bir əməli bacarırıqsa, özümüz edə biliriksə, bu yükü daşımağı gücümüz çatarsa, sözsüzdür ki, onu dilimizə də gətirib təbliğ də edə bilərik. Və illə əgər belə deyilsə, bizim dini çağırışlarımız əməllərimizlə üst-üstə düşmürsə, süssüz ki, bunlar artıq dini çağırış, dini təbliğat yox, populist, emosional çağırışlardan heç nə ilə fərqlənmir. Təbii ki, heç kəs istəməz ki, dində bu yöndə təbliğatlar olsun. Və bəzən təbliğatçılar dini təbliğ edəndə hiss olunur ki, mövzuya tam varid deyil. Bax, bu, bu özü ciddi bir məsələdir. İstənilən mövzunu danışanda istənilən hadisə ilə bağlı, istənilən dini sahə ilə bağlı söz danışmaq istəyəndə o həmin o mövzunu kamil öyrənmək lazımdır. Və əgər biz o mövzunu kamil öyrənməyiksə, sözsüz ki, onun nöqsanları olacaq. Elə bütün bizim, eee, öyrənməyimiz bəzən görürsən nöqsanlı olur. Məsələn, 12 on, imamımız on var. Xanım Fatime Zehra peyğəmbər əkrən bütövlükdə 14 məsumun həyatını öyrənmək ən böyük nümunədir, ən böyük ibrətdir və ən böyük təbliğat yolunun göstəricisidir. Bizim borcumuz qədəmlərimizi onların qədəmlərinə qoymaqdır və bacardığımız qədər onların izi ilə getməkdir. Bəzən görürsən ki, biz hansısa istənilən bir imamımızın Vəyə Peyğəmbər Əkrəmin ondan öncəki peyğəmbərlərin sözsüzdür ki, e, həyatını danışanda bütöv e, öyrənib danışmalıyıq. Nəinki məsələn ömrünün son hissəsinə və ya son gününə. Bir də görsən İnsan Əleyhissalam İmam Hüseyn Əleyhissalamdan danışanda biz ancaq ömrünün son hissəsindən, sözsüz İmam Hüseyn Əleyhissalamın son günü, ömrünün son günləri böyük bir hadisədir. Amma İmam Hüseyn Əleyhissalam ona qədər də bir həyat yaşayıb o həyatı da öyrənmək. Bəzən məsələn o həyatlar bir-birinə bağlı olur. İmam Hüseyn əleyhissəlamın Aşurası ondan öncəki hadisələrlə əlaqəli olub, ona qədər hətta İmam Hüseynin, İmam Hüseynin dövrünə qayıdır. Xülasəy kəlam demək istəyirəm ki, bizim təbliğatımızda ən gözəl nümunəg bizim üçün elə peyğəmbərlərin, imamların həyatıdır ki, ordan mənaları öyrənək, ordan mənaları götürək və danışaq. İmam Hade əleyhissalam buyurur, əslində bu İmam Hadinin bu kəlamı da əməllə təbliğ etməyə işarədir. Buyurur ki, təqvallılardan təqvani öyrənin. İbadət ehlindən ibadəti öyrənin. Yaxşı əməl sahiblərindən yaxşı əməli öyrənin. Yəni bir insan özü elə bir eə halda ola bilər ki, əməli ilə təbliğ eləsin və bizə də tapşırılır ki, yaxşı nəsə görsəniz, onu əks edin və sonra sonunda hədis əlbəttə bir qədər uzundur. İmam sonunda buyurur ki, sözsüzdür ki, bütün bunları əks etmək istəsəzsəz, öyrənmək istəsəzsəz, Əhləbeytin həyatına baxın. Bax bu çox mühümdür. Bizim istənilən istiqamətdə həyatımızın istənilən sahəsində bizə nə öyrənmək istəyiriksə əhləbeytin həyatı bizim üçün öyrə öyrənməkdir. Sözsüz ki Qurani-Kərim bizə örnəkdir. Hədislərimiz bizə öyrəyəndir və tarix bizə örnəkdir. Tarix ciddi bir örnəkdir və tarixdən qafil olmaq tələbdir. Tarixdə, tarixdən qəflət eləmək sözsüz ki, yanlışdır. Tarix keçididir, tarix yoludur. Bizə böyük e Haçələrdən xəbər verir, böyük istiqamətlər göstərir. Biz bayaq arzuladığım kimi, əgə qədəmlərimizi Peyğəmbər və Əhləbeytin qədəminə, qədəmlərinə, izinə, qədəmlərinin izinə qoymaq istəyiriksə, gərək onlardan öyrək örnək alaq. Ələləyhəssalamın -əl 25 illik sükutu özü bir hadisədir. İmam Həsən Əleyhissalamın Muaviyə ilə sulhü Kərbəla buydur əzəmətli bir hadisədir. İmam Hüseynə alayhis salamın qiyamı, İmam Məhəmməd Bağir, İmam Cəfər Sadiq, onlardan əvvəl İmam Zeynabin bax bu imamların hər birinin həyatı bizim üçün nümunədir və bütöv halda təkcə həyatlarının bir hissəsini öyrənib sırf danışmaq və ya o istiqamətdə o ətrafında işıq vurmaq fikrimcə kifayət etmir və dini Qurani Kərimdə də var ki, dinin tam öyrənilib, bəzi hissəsini öyrənib, bəzi hissəsi ilə yox. Bəzi hissələrini öyrədib, bəzilərini deməməklə yox. Tam öyrənib, tam da təbliğ eləmək zərurətdir. Xülasə, kəlam, yəni mən sözümü yekunlaşdırım ki, İslamda dəvət və İslamda təbliğ bizim ən böyük vəzifələrimizdən biridir. Hər bir müsəlmana vacibdir ki, insanlara yaxşılıqlara dəvət eləsin pis işlərdən çəkindirsin, amma bunun da bir qaydası var, bunun da bir yöntəmi var, yönü var, bir həddi var, bir hüdudu var ki, həmin o hədd, hüdud elə Qurani-Kərim, bizim hədislərimiz və bizim Əhləbeytimizin tarixi ilə müəyyən olunur ki, gərək oradan öyrənən və təbliğlərin ən yaxşısı əməllədir. Əməllərimizlə bir təbliğ edərik. Hətta bəzi məsumlardan rəvayət də var ki, bəzən artıq ləfslə təbliğ kifayət edir əməllərinizlə bizi təbliğ edin. Əməllərlə təbliğ eləmək daha möhkəmdir. Sözlə təbliğ eləmək təbliğatın ən zəifidir və sözsüz ki, sözlə təbliğ eləmək zəruridir, amma o təbliğat ki, bizim əməlimizlə uyğundur, əməllərimizdən qaynaqlanır və o istiqamətdə əməllə sözün birliyi istiqamətində formalaşır. Əlbəttə bizim bütün bu danışdıqlarımız bir Mənim öz düşüncələrimdir, fikirlərimdir ki, sizinlə bölüşürəm. Elə bilirəm ki, bir-birimizin fikirləri ilə bölüşmək maraqlıdırsa, onlara diqqət yetirmək və ən azından həmin o təbliğat istiqamətində, dəvət istiqamətində düzgün üslublardan indiyə qədər olan doğru, düzgün təbliğatlardan faydalanmaq çox zəruridir. İnanıram ki, inşallah ə e, kifayət qədər bu istiqamətdə uğurlu təbliğatçılarımız ki var, onlardan öyrənəcəyik və e, gözəl dinimizi, e, əziz peyğəmbərimizi, əhləbeyti e, doğru istiqamətdə insanlara təqdim edəcəyik. Allah amanınızda olsun. Allah hər birinizə qorusun.